Salam dostlar, mən Fəriqə, YouTube kanalıma xoş gəlmisiniz. Bu videoda sizə oktyabr ayında oxuduğum kitablardan danışacağım. Əslində mən bu kitabları sentyabr ayında oxumağı planlaşdırmışdım, lakin işlərimin çoxluğundan oktyabr ayında tamamlaya bildim. İlk oxuduğum kitab Harper Lee'nin Bülbülü Öldürmək adlanan kitabı oldu. Harper Lee'nin bu kitabı 1960-cı ildə çap olunub, 40-dan çox dilə tərcümə edilib və 30 milyon nüsxəsi nəşr edilib. Kitab eyni zamanda Pulitzer mükafatına layiq görülüb. Əlavə məlumat üçün qeyd edeyim ki, Pulitzer mükafatı 1917-ci ildə Amerikalı Joseph Pulitzer tərəfindən təsis edilib və hər il jurnalistika, ədəbiyyat, musiqi kimi ümumi olaraq 21 kateqoriyada mükafatlandırma keçirilir. Bu kitab eyni zamanda Amerika ədəbiyyatının klasik nümunələrindən hesab olunur. Kitabda ötən əsrin 20-30-cu illərində Amerikada zəncilərin məruz qaldığı təzyiqlərdən söhbət açılır. Ümumi olaraq biz hadisələri 10 yaşlı balaca bir qızın, yəni Jean Louisa Scott'un dilindən oxumuş oluruq, müşahidə etmiş oluruq. Onunla birgə Alabama ştatına səyahət etmiş oluruq, onun qonşularıyla ünsiyyətdə oluruq. Həqiqətən də çox maraqlı idi bir uşağın gözündən hadisələri izləmək. Əslində, Jean Louisa Scott bir növ deyərdim ki, Harper Lee'nin özüdür, çünki kitabı yazıcı öz müşahidələrinə əsasən yazıb. Kitabda da Jean Louisa Scott'un atası vəkil idi, Harper Lee'nin də atası vəkildi. Eyni zamanda burada balaca 10 yaşlı qızın dostu deyil, əslində Harper Lee'nin həyatdakı dostu olan Truman Capote'nin bir prototipidir. Ümumi olaraq əsərin məğzi bundan ibarətdir ki, bir ağ dərli qadın məhkəməyə müraciət edir və ideyası da bundan ibarət idi ki, ona zəncinin təcavüz etdiyini söyləyirdi və zəncinin müdafiəsi Atticus'a, yəni Jean Louisa Scott'un atasına tapışırılır. Atticus bu işdən əl çəkmir və dostları tərəfindən, ətrafdakı insanlar tərəfindən, hətta bacısı tərəfindən bu işdən əl çəkilməsi üçün çox böyük deyərdim ki, təzyiqlərə məruz qalır. Amma bununla belə Atticus Tom'un müdafiəsindən əl çəkmir. Əslində Atticus'un bu kimi təzyiqlərə məruz qalmasının əsas səbəbi həmin dövrdə zəncilərin mühakiməsiz mütləq haqsız tərəf hesab olunması ilə bağlı idi. Amma Atticus hər kəsin müdafiə olunma haqqı olduğunu düşünərək əlbəttə ki, Tom'u müdafiə edirdi. Deyərdim ki, biz Atticus'un obrazında çox yaxşı bir ata obrazını görmüş oluruq. Həqiqətən də onun təmkinli, səbirli olması, ədalət duyğusunun bu qədər düzgün olması çox təqdirə layiq bir personaj olmasına gətirib çıxardır deyə düşünürəm. Əlbəttə, məhkəmə prosesi, məhkəmədə o gərginlik, Atticus'un Tom'u əlindən gəldiyi qədər və çox gözəl müdafiə etməsi, hətta onun haqlı olduğunu sübuta yetirməsi, əlbəttə, kitabın sonunu oxuduğunuz zaman biləcəksiniz. Hər kəsin oxumalı olduğunu düşündüyüm bir kitabdır, çünki insan unutmağa köklənmiş bir varlıqdır və biz səhvlərimizi unutmamalı, xatırlamalı, onlardan dərs çıxartmalıyıq. Buna görə də bu kitabı oxumağı tövsiyə edirəm. Növbəti oxuduğum kitab isə İlqar Fəhminin Sən Kimsən Səfəvi adlanan kitabı olmuş oldu. Yəqin ki, çoxlarınız İlqar Fəhmini onun aktrisa romanından tanıyırsınız. Həmin roman əsasında bir filmdə çəkilib. Əlbəttə filmdə, əgər filmə baxmışsınızsa, mərhum sənətkarımız Fuad Poladovu da xatırlayarsınız yəqin ki, həmin filmdən. İlqar Fəhmini mən Muğam televiziya müsabiqəsində jüridə görmüşdüm və əgər səhv etmirəmsə, Məclisi Üns verilişinin də aparıcısıdır. Düzdə həmin verilişə tamlıqla, yəni həmin verilişin bütün buraxılışlarına tamlıqla baxmamışam. Amma Muğam televiziya müsabiqəsində bəzən onun çıxışlarını rastıma çıxdığı üçün izləyirdim. O baxımdan mənə maraqlı idi İlqar Fəhminin qələmi. Ona görə də bu kitabı oxumaq qərarına gəldim və həqiqətən də yanılmadığımın da fərqinə vardım. Çünki çox maraqlı kitabı idi. Mən tarixin yalnız tarix kitablarından öyrənilməsinin tərəfdarı deyiləm. Çünki tarixin həqiqətən də çox maraqlı olduğuna inananlardanam. Eyni zamanda da Səfəvi dövləti Azərbaycan tarixində çox mühüm rol oynamış bir dövlətdir. O baxımdan Səfəvi tarixini bilmək, Azərbaycan tarixində onun həmin dövlətin yerini və rolunu bilmək əlbəttə ki, çox gözəl idi. Yalnız burada tarixi faktları yox, eyni zamanda mədəniyyətə və incəsənətə marağınız varsa xüsusilə oxumağınızı tövsiyə edərdim. Çünki burada yalnız Səfəvi dövlətinin formalaşması yox, həmin dövlətin tərkibində mədəniyyət siyasəti,
Eyni zamanda şərq mədəniyyətinin qərb mədəniyyətinə təsiri, qərbin şərqə təsiri, Azərbaycanda, yəni Səfəvi dövlətində miniatür sənətinin inkişafı, İslamda rəssamlıq, eyni zamanda qərbdən gələn ənənələrin artıq tətbiqi, xəttatlıq sənəti, həqiqətən də çox maraqlı məlumatlarla bir dolu kitab idi və çox sevərək oxuduğum bir kitab oldu. Əlbəttə ola bilsin ki, rəssamlar bu mövzular haqqında çox daha geniş kitabları oxuyublar. Əgər həmin kitabları bilirsinizsə, əslində yazsanız çox sevinirəm. Amma ümumi olaraq bütün azərbaycanlıların oxumalı olduğu bir kitab olduğunu düşünürəm. Çünki yalnız mədəniyyət baxımından yox, eyni zamanda Çaldıran döyüşünə, yəni 1514-cü ildə Osmanlılar və Səfəvilər arasında baş vermiş Çaldıran döyüşünün çox maraqlı təhlilini aparmış olur. O baxımdan da düşünürəm ki, mütləq oxumalıyıq və oxudurmalıyıq. Yəni tövsiyə edirəm, mütləq oxuyun bu kitabı. Növbəti oxuduğum kitab isə John Verdon'un Fikrində Bir Ədəd Tut adlı kitabı olmuş oldu. Əslində, mən bu yazışını tanımırdım, sırf qələm ilə tanış olmaq üçün bu kitabı oxumaq qərarına gəldim. Kitab detektiv janrındadır. Əslində, bir o qədər də bəyənmədim. Hətta Instagramda da bu haqda yazmışdım ki, Elxan Elatlı'nın 14-cü adam kitabının bir qədər geniş formasıdır. Əlbəttə, Elxan Elatlı'nı konkret olaraq tənqid etmirəm, çünki onun yazısıyla, yəni bütün kitablarla, külliyyatıyla tanış deyiləm. Sadəcə 14-cü adam kitabını oxumuşdum və mənə həddən ziyadə sadə gəlmişdi. Əlbəttə, istənilən halda detektiv əsərlər oxuduğum zaman ondan hansısa bədii dəyər, yəni çox böyük bir bədii dəyər gözləntisi içərisində olmuram. O baxımdan elə Elxan Əlatlını oxuduğum zamanda, eyni zamanda da John Verdon'un bu kitabını oxuduğum zamanda onu gözləmirdim. Amma istənilən halda detektiv əsərdirsə, orada qatilin ilk 10-cu səhifədən artıq kim olduğunu bilmək də istəmərəm. O baxımdan Elxan Əlatlının həmin 14-cü kitabını heç bəyənməmişdim. Əslində, bu kitabı da bəyənməməyimin səbəbi demək olar ki, kitabın ortasından artıq qatilin kim olduğunu müəyyənləşdirmək mümkün idi. Və burada müəyyən məqamlar var idi ki, detektivin apardığı təhlillər həqiqətən də, yəni, sən detektivsən necə olur ki, buna heç fikir verməmişsən, dedizdirən məqamlar oldu. Ümumi olaraq kitabın mövzusu haqqında məlumat verim ki, David adlı bir dedektivimiz var, hansı ki, o artıq təqaüdə çıxıb, öz həyat yoldaşı ilə şəhər kənarında yaşayır. Günlərin bir günü qrup yoldaşı onu axtarır, tapır və bunun səbəbi onun təhdid məktubu almasıydı. Və təhdid məktubunda ona fikrində bir ədəd tutmasını deyir həmin o məktubə yazan şəxs. Məsələ burasındadır ki, ağında tutduğu rəqəm daha sonra məktubun içərisindən çıxır və bu həqiqətən də həmin adamın dəhşətli dərəcədə qorxudur. Bu hissəsi də mənə bir qədər qəribə gəlmişdi, çünki kimsə mənə fikrində bir ədəd tut deyəndə mən heç vaxt fikrimdə heç bir ədəd tutmuram. Bilmirəm, siz elə edirsinizmi, ya yox, amma ümumi olaraq həqiqətən də bəyənmədiyim bir kitab oldu. Kitabın sonunda da, yəni sonuna çatanda da belə qeyri-adi təhlillərlə, həddən ziyadə maraqlı analizlərlə rastlaşmadım. O baxımdan, yəni əgər əlbəttə detektiv janrına marağınız varsa, oxuya bilərsiniz, amma yenidə mən bir o qədər bəyənmədim. Sonuncu oxuduğu məsələ isə Murakami'nin Norveç Meşəsi adlı kitabı oldu. Yəqin ki, çoxlarınız bu əsərlə tanışsınız. Murakami haqqında hansısa bir fikrim hələ ki formalaşmayıb. Kitabın sonunda Murakami maraqlı belə bir özü haqqında cümlə yazıb ki, deyil, məni oxuyanlar bəziləri məni çox dahi hesab eləyir, bəziləri isə çox boş hesab eləyir. Yəni, mən hələ ki o ikisi arasındayım və konkret bir fikrimi müəyyənləşdirə bilməmişəm. Norveç Meşəsi əsəri bir oğlanın, yəni Watanabe adlı bir oğlanın iki qız arasında etməyə çalışdığı seçimdən danışılır. Ümumi olaraq süjet xətti, yəni bunun üzərində qurulsa da, ötürmək istədiyim mesaj, insanlara çatdırmaq istədiyi o düşüncələri tam olaraq hələ ki özümdə analiz edib bir qərara gələ bilməmişim, etiraf edim. Amma yəni maraqlıydı o baxımdan ki, mən Yapon mədəniyyəti ilə bağlı maraqlı məlumatlara rast gəlmiş oldum. Eyni zamanda çox maraqlı playlist hazırlamaq olar kitab əsasında. Çünki hətta Murakami Mahler'in, Brahms'ın simfoniyalarının belə adını çəkir. Əlbəttə, kitab 1960-cı illərdə Japonya'dakı gənclərin həyatını təsvir etsə də, yalnız baş qəhrəmanının yox, onun yanında digər qəhrəmanların da incəsənətdən başından çıxması, həqiqətən də çox maraqlı, gözəl deyərdim ki, musiqi zövqlərinin olması, eyni zamanda da daimi olaraq kitab oxumaları çox diqqətimi çəkdi.
Bu həqiqətən də düşünürəm ki, Yaponiyanın bugünkü hal-hazırda, yəni onlar üçün normaldır, norma olan əslində hər kəsin kitab oxuması boş zamanlarında. Əlbəttə də aydın məsələdir 1960-cı illərdə internet yox idi. Bu qədər, yəni insanların marağını çəkə biləcək geniş şanslı bir başqa digər əllərində imkanlar yox idi. Yəni kitab oxumaları hardasa normal qəbul olunsa da, amma deyərdim ki, yenə də vurğulayıram, yalnız baş qəhrəmanın yox, ümumi olaraq hər kəsin kitab oxumasına bu qədər maraqlarının olması və incəsənətdən bu qədər başlarına çıxması mənim həqiqətən də çox diqqətimi çəkən bir məqam olmuş oldu. Murakami haqqında fikirlərimi qətləşdirmək üçün düşünürəm mən onun bir sıra əsərlərini oxumalıyam. O baxımdan bu əsər haqqında da konkret bir fikir hələ ki deyə bilməyəcəm. Amma oxumağınızı tövsiyə edərdim, çünki Yaponiya ilə bağlı maraqlı məlumatlara rast gələcəksiniz. Bu videoda bu qədər. Növbəti videolarda görüşərik. Hələlik!